Son dəqiqə, döyüşün ikinci mərhələsi başlayacaq. Naxçıvandan İrəvanın vurulması, Zülfüqarov açıqladı. Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını bu məsələyə qatmağa çalışacaq. Çünki Azərbaycanla tək-bətək döyüşlərdə məğlubiyyətdən başqa şansları yoxdur. Publika nöqtəz xəbər verir ki, bu fikirləri Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov deyib. Sabiq diplomat Ermənistan və Azərbaycan arasında döyüşlərin ikinci mərhələsinin başlayacağını istisna etməyib. İkinci döyüş mərhələsinə, yəni iki ölkənin bütün sərhəd boyu geniş miqyaslı əməliyyatlar mərhələsinə hazır olmalıyıq. Dünən yazdığım Ermənistanın Gəncəyə raket zərbəsinə cavab olaraq Naxçıvandan İrəvandakı Müdafiə Nazirliyi binasına zərbə vurulmalıdır. Fikrim bəyənilməklə yanaşı, buna reaksiya ilə bağlı suallar da verildi. Bu məsələlərlə əlaqədar bir neçə məqamı qeyd etmək istərdim. Birincisi, Ermənistanın KTM-i bu məsələyə qatmağa çalışacaq. Çünki Azərbaycanla tək-bətək döyüşlərdə məğlubiyyətdən başqa şansları yoxdur. İkincisi, Rusiya silahlı qüvvələrini birbaşa müdaxiləsi və şərti təmas xəttində vəziyyətin dondurulmasına imkan verəcək. Üçüncüsü, KTM nizamnaməsinə görə silahlı qüvvələrin istifadəsinə dair qərar müzakirə prosedurundan sonra verilir. Bu prosedurun gizli şəkildə aparılması ermənilərin mənafeyinə uyğundur, çünki heç bir iştirakçı ölkənin ictimaiyyəti ermənilərin məntiqsiz fikirləri üçün əsgərlərinin ölümünü qəbul etməyəcək. Dördüncüsü, bu səbəbdən Azərbaycan ilk növbədə yalnız Rusiyada deyil, digər ölkələrdə media məkanında bu məsələnin ictimai müzakirəsinə başlamalıdır. Beşincisi, belə bir müzakirəyə başlamağımızın səbəbi Azərbaycan Prezidentinin ayrı-ayrı devletlerin başçılarına mövcud vəziyyətlə bağlı mövqeyimizi əks etdirən açıq mesaj ola bilər. Altıncısı, ermənilərin təxribatlarına cavab olaraq obyektiv nəzarət məlumatları təqdim edərək düşmən atıcılarının yerləşdirilməsi və sahələri barədə ictimaiyyətə məlumat verilməlidir. Yedincisi, hər iki devletin ərazisindəki döyüş əməliyyatları zonasının genişləndirilməsi düşmən qüvvələrinin parçalanmasını təmin edəcək ki, bu da onu ordumuzun hücum istiqamətlərinə cəmləşmə imkanında məhrum edəcək.